Rəcəb ayının haqqı dindarlar arasında, qardaşlarımızın, bacılarımızın arasında, inanclı insanlar arasında əda olunmayıb. Rəcəb ayı o qədər ki, layiqdir tanınmağa, tanınmayıb. Rəcəb ayı çox gözəl bir aydır. Gözəlliyi vəsfə, tərifə gəlməz. Və mübarək Ramazan ayının gözəlliyi qabarıqdırsa, Rəcəb ayının gözəlliyi biraz örtülüdür. Rəcəb ayının gözəlliyini kəşf etmək lazımdır. Rəcəb ayı ilahi gözəlliyin cilvəsidir. Rəcəb ayı Allah ayıdır. Eyni zamanda bir yerdə də var ki, Əlinin ayıdır. Vilayətlə tohid yenə də bu ayda bir-birindən təcəssüm olunur. Ona görə də fikir vermişəm, vilayətlə arası olmayan adamlar Rəcəb ayıyla da araları yoxdur. Hədisdə var, Allah buyurur hədisi qudsidə ki, Rəcəb ayı mənim göydən yerə düşən ipimdir. Kim bu ipdən yapışsa, mənim vüsalıma qovuşar. Bundan götürün bax bu ayın fəzilətini. Ona görə də bu ayımız başqa aylardan fərqlənsin. Bu aya əsəb deyir Peyğəmbərimiz. Əsəb iki dənə bu ilə, yəni çox tökülən bir şeyə deyilir. Bu ayda Allahın rəhməti yerə o qədər çox nazil olur ki, bu ayın adı əsəbdir. İnsan bu ayda çox istiğfar eləsin deyirlər. İstiğfar həmin o rəhməti özünə çəkir, özünə cəlb eləyir. Bu zikri çox deyin, küçədə gedərkən, hər hansı bir işlə məşğul olarkən, əstəğfirullah və əsəluhu tövbə. İlahi, səndən bağışlanmaq istəyirəm və səndən mənə tərəf dönməyi istəyirəm. İstiğfardır. Əstəğfirullah və əsəluhu tövbə. Başqa zikir var. Əstəğfirullah zəl cəlali vəl ikram min cəmi'iz zunubi vəl asam. La ilahe illallah zikrini deyib kim bu ayda 1000 dəfə desə çox fəziləti var. Ayda 1000 dəfə də çox asandır la ilahe illallah zikrini demək. Çox böyük fəziləti var. Mümkün qədər çalışın oruç tutun. Oruç tutanlara iftar verin. İftar süfrəsi arası, ətrafında toplaşın, maraqlı məsələlər müzakirə edin, fikir mübadiləsi aparın, danışın. Bir zikir məclisi olsun, həm də bir bir-birinizlə görüşməyə, yaxınlaşmağa bir fürsət olsun. Rəcəb ayında imkanınız qədər oruç tutun. Nə qədər bacarsınız. Bir gün, 2 gün, 3 gün mümkün qədər oruç tutun. Çünki bu aylar bizi hazırlaşdırır mübarək Ramazan ayına.